Salam əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Hələ də abunə deyilsinizsə, kanalımıza abunə olmağı unutmayın. Naxçıvan şəhərində 14 nömrəli tam orta məktəbdə 3-cü C sinif şagirdləri qeyri-adi bir paylaşım etdilər. Çox maraqlı tədbir keçirərək, qızlar və oğlanlar hərbi geyimdə səni dünya tanıdı, yaşa, yaşa Azərbaycan oxudular. Müəllimləri Şərəbanı müəllimlə bircə həmin videonu sizə təqdim edirəm. Buyurub izləyə bilərsiniz.